Ay adamlar, bir arzum var, boyun deyim. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin yamanlara. Bu sözlərin düz olmasa töhmət edin. Sizdən rica eyləyirəm milyon kərə. Şairlərə sağlığında hörmət edin. Sağlığında heykəl qoyun ölməzlərə. Sözünüzü sonralara saxlamayın. Gələcəyə çox da ümid bağlamayın. Sağlığında sevindirin təmizləri. Siz həyatda bu amalla addımlayın. Sağlığında ifşa edin xəbisləri. Murdarlara sağlığında murdar deyin. Türkü deyin türkülərə. Aslan deyin aslanlara. Sağlığında qiymət verin insanlara. Bu nədəndir ölən kimi adamlara? Qəlbimizdə sevgi hörmət aşıb daşır. Ölən kimi yaxşılar da yaxşılaşır. Yamanlar da yaxşılaşır. Xatirələr söyləyirik. Nekroloqlar qollayırıq. Hamı da insan deyə o dünyaya yollayırıq. Bu gecikmiş xeyir dua kimə gerək? Bundan məzar böyüyəcək, ya ölənim diriləcək. Xoşum gəlmir bu köhnəlmiş adətlərdən, xoşum gəlmir. Bu sərdabə sevgilərdən, hörmətlərdən xoşum gəlmir. İstəmirəm məndən sonra qiymətmən. Bir an ömrü milyon qızıl ölüm gələ dəyişmərəm. Diri üçün iynə boyda hörmətmən. Ölü üçün min heykələ dəyişmərəm. Ay adamlar, ürəyimi siz dinləyin. Üz tuturam uşaqlara, qocalara, cavanlara, sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin yaman.